Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə toyuğun döş ətindən çox dadlı, ləzzətli bir yemək hazırlayacağıq. Əvvəlcə qazanımıza kərəyağını əlavə edib əridirik. Orta ölçüdə bir soğan götürüb xırda-xırda doğruyuruq və yağda qovururuq. Soğanı bir qədər qovurduq. Və toyuğun döş ətini əlavə edirik. Və bir yerdə qovururuq ki, toyuğun suyu çıxsın və yağa düşsün. Ətin suyu çıxdı. İndi biz ədəbalarımızı tökək. Zövqə görə sarı kök, duz və bir çay qaşığı tomat pastası əlavə edirik. Qırmızı pul biberdən istifadə etmədim. Çünki yaşıl acı biberdən istifadə edəcəyəm. Bir yerdən yenə qovururuq. Acı biber bir ədəd içərisini çıxardırıq. Və xırda-xırda doğruyuruq. Əlavə edirik. Və 2 şirin biber. 2 orta ölçülü pomidor qabığını soyuruq. Xırda-xırda doğruyuruq. Və bir yerdə qovururuq. 2 stəkan düyünü əvvəlcədən yumuşam. Çalışın bir qədər çox yuyun ki, kraxmalı tamam getsin. Yaxşıca qarışdırdıqdan sonra üzərinə çaydandan su əlavə edirik. Suyun səviyyəsi 2 barmaq çıxmalıdır. Görürsünüz bu şəkildə. Qapağını qoyub vanxodda bişiririk. Su demək olar ki, tamam çəkilib. Bu şəkildə qarışdırırıq ehtiyatla, düyülər əzilməsin və altı yapışmasın deyə. Onu da qeyd edim ki, siz tamam vanxodda pişirin. Çünki suyu tez quruyacaq, amma düyülər pişməyəcək. Tam zəif xodda pişirəndə həm düyü pişir, həm də su qaydasında quruyur. Və yenidən 5-10 dəqiqə dəmə qoyuruq. Beləliklə yeməyimiz hazırdır. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənədək.